Xoş gördük, hörmətli tələbələr. Bugünkü dərsimizin mövzusu alətlərin sterilizasiyası və dezinfeksiyasıdır. Bildiyimiz kimi, gözəllik salonlarında və bərbərxanalarda müştərilərə fərqli cür xidmətlər göstərilir. Xidmətlərin keyfiyyətli olması ilə yanaşı, mütləq və mütləq təhlükəsizlik qaydalarına riayət etmək vacibdir. Bu, gələcəkdə işçi heyətin və müştərilərin fərqli xəstəliklərdən qorunmasının qarşısını alar və bu riski azaldar. Dezinfeksiya və sterilizasiya iki cür olur. Onlar kimyəvi və fiziki üsulla həyata keçirilir. Kimyəvi üsulla həyata keçirilən təmizləmə dezinfeksiya adlandırılır, fiziki üsullara isə sterilizasiya təmizləmə üsulu aiddir. Alətlər ümumiyyətlə 3 təmizləmə mərhələsindən keçir. Birinci təmizləmə mərhələsinə mexaniki təmizləmə, sonra dezinfeksiya və daha ardıcılıq olaraq sterilizasiya əməliyyatı aparılır. Mexaniki təmizləmə hər müştəridən sonra yerinə yetirilməlidir. Mexaniki təmizləmə zamanı isti və yaxud da ilıq su ilə, şampun və yuyucu vasitələrlə alətlər su altında təmizlənməlidir. Dezinfeksiya yoluxucu xəstəliklərin aradan qaldırılması üçün bir mərhələdir. Dezinfeksiyada mütləq və mütləq xüsusi məhlullar istifadə olunmalıdır. Bu məhlulların arasında Estiladez, Bianol, Brilliant, Optimax, Aluminol və Multidez kimi dezinfeksiya edici vasitələr istifadə olunur. Bu vasitələr həddindən artıq konsentrə olunmuş halda istehsala buraxıldığı üçün onları mütləq distilə olunmuş suyla həll etmək vacibdir. Biz fərqli məhlulların hazırlanmasını cədvəldə göstəririk. Burada 0,5%-dir məhlulun hazırlanması üçün 5 ml dezinfeksiya edici məhlul və 995 ml su əlavə etməliyik. 1%-dir hazır məhlulun hazırlanması üçün 10 ml dezinfeksiya edici məhlul və 990 ml distilə olunmuş su istifadə olunur. 2%-dir hazır məhlulun hazırlanması üçün bizə 20 ml dezinfeksiya edici məhlul və 980 ml su lazımdır. Məhlulların dəyişilmə, yəni düzəliş qaydasını dəyişdirmək məsləhət deyil. Və bu məhlullar nəyə görə hazırlanır? 0,5%-dir məhlulda biz alətlərimizi 1 saat ədək saxlayırıq, 1%-dir məhlulda yarım saat ədək və 2%-dir məhlulda 5 dəqiqəyə qədər saxlayırıq. Ümumiyyətlə, dezinfeksiya etmə proseduru bütün alətlərdə istifadə olunmaz. Niyə görə? Bəzi alətlər taxtadan hazırlandığı üçün bu alətlərin uzun müddətli suda və yaxud da kimyəvi vasitələrin içində saxlanılması heç də məqsəd yönlü deyil. Çünki bir müddətdən sonra bu alətlər tamamilə korlanır və sıradan çıxırlar. 2%-li məhlulla biz əsasən elektrik maşınlarının çıxarılmış dişlərini, sıxacılarımızı, kimyəvi burulmada istifadə edən biqücülərimizi təmizləyə bilərik. Bunun üçün yumşaq bir tənzifle, tənzifdə isladılmış 2%-li dezinfeksiya edici məhlulla alətimizi silirik. 15 dəqiqədən sonra bu proseduru təkrarlayırıq. Hal-hazırda bugünkü gündə bir çox istehsalçılar tamamilə fərqli-fərqli dezinfeksiya edici konteynerlər istehsal edirlər. Şəkildə gördüyünüz konteynerlərdən biri də bunun göstəricisidir. Bu konteyner çox rahat və ümumiyyətlə bütün alətin tamamilə dezinfeksiya edici məhlula yerləşdirilməsini təmin edir. Xüsusi qapağı vardır ki, bu da əksər və kənardan tozların, çirklərin daxil olmasının qarşısını alır. Dezinfeksiya proseduru bitdikdən sonra, gözləmə vaxtı bitdikdən sonra biz alətlərimizi mütləq və mütləq axar su altında yumalıyıq, yaxalamalıyıq. Bu prosedur bitdikdən sonra alətlərimizi quru dəsmal və yaxud salfet üzərində quruluyuruq. Tamamilə alətlər qurumalıdır. Dezinfeksiya proseduru çox önəmli və özəl prosedur olduğundan bu proseduru demək olar ki, bütün alətlərdə istifadə etmək olar. Dediyim kimi, bəzi hallarda, məsələn, alətləriniz su ilə təmas qurmamağı üçün, məsələn, taxta alətləri dezinfeksiya edici məhlulda saxlamaq məsləhət görülmür. Dezinfeksiya prosedurundan sonra mütləq və mütləq alətlər sterilizasiyadan keçməlidir. Sterilizasiya, sterilizasiya fiziki alətlərin təmizlənmə üsuluna aiddir.
Və sterilizasiya aparatları tamamilə fərqli cür olur. Burada gördüyünüz kimi avtoklavlar və bu şəkildə kiçik qabaritli ölçüdə olan sterilizatorlar istehsal olunur. Bu sterilizatorun böyük bir üstün cəhəti ondan ibarətdir ki, kiçik bir yer tutur və qısa bir müddətdə sizin alətlərinizi dezinfeksiya sterilizasiya edə bilər. Yalnız böyük bir mənfi cəhəti ondan ibarətdir ki, biz burada alətlərin yalnız kəsici hissəsini sterilizasiya edə bilirik. Alətlərin sterilizasiya olunması üçün avtoklavlarda əsasən alətlər dezinfeksiya mərhələsindən sonra mütləq və mütləq xüsusi kraft paketlərə yığılmalıdır. Gördüyünüz kimi kraft paketlərin üzərində sterilizasiyanın aparılmasının tarixi, hansı alətlər yerləşdirilir və sterilizasiya kim tərəfindən keçirilir haqqında balaca məlumat qrafası vardır. Bu məlumat qrafası sterilizasiya günü mütləq və mütləq doldurulmalıdır. Kraft paketlərin üzərində rəng olaraq balaca bir indikator görürsünüz. Sterilizasiya müddəti bitdikdən sonra bu indikator rəngini dəyişir. Bu artıq sterilizasiya müddətinin bitməsi deməkdir. Kraft paketlərdə sterilizə olunmuş alətləri 3 gündən 60 günədək saxlamaq olar. Bu müddətin, yəni 3 gündən 60 günədək saxladığımız alətlərin müddətin uzadılması üçün mütləq və mütləq alətləri kraft paketlərlə birlikdə ultra bənövşəyi sterilizatorun içində saxlamaq vacibdir. Bəzi ustalar ultra bənövşəyi şüalı sterilizatoru və adi avtoklavı səhv salırlar. Düşünürlər ki, dezinfeksiyadan sonra birbaşa alətləri ultrabənövşəyi sterilizatorun içində saxlamaq olar. Amma bu tamamilə yanlış fikirdir. Çünki yüksək temperaturu bizə ancaq avtoklavlar verir və mikroorqanizmlərin sporlarını ancaq avtoklavda məhv edə bilərik. Və ən sonda sizə qeyd etmək istərdim ki, mütləq və mütləq öz salonlarınızda, bərbərxanalarınızda təmizlik qaydalarına riayət edin, sanitariya və gigiyena qaydalarına mütləq riayət edin. Bu, sizin işçi kollektivinizin və müştərilərinizin fərqli xəstəliklərdən, infeksiyalardan qorunmasının qarşısını alar, qorunmasını təmin edər və mütləq və mütləq yadımızda saxlamalıyıq ki, təmizliyə və sanitariya gigiyena qaydalarına riayət etmək bizim sağlamlığımızın təminatıdır. Bugünkü dərsimiz bu qədər. Təşəkkür edirəm. Gələn dərslərdə görüşənə dək. Salam, dəyərli tələbələr. Xoş gördük sizləri yenidən. Bugünkü dərsimizin mövzusu turizm ehtiyatlarıdır. Turizm ehtiyatları nədir? Turizm ehtiyatları turistlərin səfər etdiyi ərazinin coğrafi yerləşməsi, eyni zamanda tarixi mədəni obyektləri, istirahət obyektləri və turistə lazım olan alət və avadanlıqların məcmusu turizm ehtiyatları hesab olunur. Turizm ehtiyatları özlüyündə bir neçə qruplara bölünür. Bunlar üç qrupa ayrılır. Deməli, birinci təbii iqlim ehtiyatları, ikinci etnografi ehtiyatlar və üçüncü antropogen ehtiyatlar hesab olunur. İndi isə ən birinci təbii iqlim ehtiyatları haqqında sizə məlumat verək. Təbii iqlim ehtiyatları təbii ki, insanlardan asılı olmayan bir faktordur. Bu, dövlətlərin coğrafi yerləşməsindən asılı olaraq dəyişir. Təbii iqlim ehtiyatlarına dağlar, meşələr, düzəngahlar, çaylar, göllər və s. aiddir. Yəni, landşaftın və eyni zamanda iqlimin formalaşdırdığı bir amillər təbii iqlim ehtiyatları hesab olunur. Və şəkilə də diqqət yetirsəz, görərsiniz ki, burada dağlar, təpələr, düzəngahlar, dənizlər, çaylar, bunlar təbii ki, insan əlindən formalaşmır. Bunlar tarixən geoloji proseslər nəticəsində yaranmışdır. Təbii iqlim ehtiyatlarından ən vacibi flora və fauna hesab olunur. Ərazinin flora və faunası nə qədər çox zəngin olarsa, bir o qədər turistlərin diqqətini daha çox cəlb edər. Təbii iqlim ehtiyatlarında təbiətin ekoloji təmizliyinə nəzarət olunur. Eyni zamanda turistlər təbiətin qorunmasında, mühafizə olunmasında da özləri bilavasitə yardımcı ola bilirlər. Burada təbii ki, təbiətdə piyada yürüşlər edirlər və təbiətin qoynunda dincəlirlər, eyni zamanda mənəvi zövq alırlar.
Canlı təbiətin müşahidəsi. Canlı təbiətin müşahidəsi də hal-hazırda çox aktual bir turizm növlərindən də hesab olunur və bu ehtiyatlar nə qədər zəngin olsa, nə qədər qeyri-adi olarsa, insanların, turistlərin diqqətini daha çox cəlb edər. Gördüyünüz bu təsvirlərdə zebra və zürafələr təsvir olunmuşdur, fillər təsvir olunmuşdur. Bu canlılar təbii ki, tropik enlikdə yaşayan canlılar hesab olunur və insanlar bunları mütəmadi olaraq müşahidə edirlər. Və onları lentə alırlar və digər insanlara da göstərməkdə həvəskardırlar. Bu, təbii ki, bir hobbi olaraq da və bir ixtisas olaraq da formalaşa bilir. Turistlər müasir dövrdə isə bunu hobbi olaraq müşahidələr edirlər və bunlar safari turlar da hesab olunur. Kurort və balneoloji ehtiyatlar. Bunlar da təbii ki, ərazidə nə qədər mineral bulaqlar, eyni zamanda təbii neftlər, sağlamlaşdırma nefti, buna misal olaraq Azərbaycanda naftalanı göstərə bilərik ki, hansı ki, analog olmayan bir müalicəvi neftdir ki və bundan müxtəlif xəstəliklərin müalicəsində istifadə olunur. Və bu ehtiyatlar da nə qədər çox olarsa, demək ki, həmin ərazidə turizm infrastrukturunu daha geniş formada yaratmaq olar. Siz bu təsvirdə Azərbaycanın xəritəsini görürsünüz. Baxmayaraq ki, Azərbaycanın ərazisi o qədər də böyük deyil, 86,6 min kvadrat kilometr sahəni əhatə edir. Buna baxmayaraq, çox böyük iqlim ehtiyatlarına, eyni zamanda flora və faunaya malikdir və flora və faunasının zənginliyi ilə demək olar ki, bir çox ölkələrdən irəlidir. Bunu necə izah edə bilərik? Siz xəritəyə diqqətlə baxsanız görərsiniz ki, kiçik bir ərazidə, şimaldan Böyük Qafqaz Sıra dağları, şərqdən Xəzər dənizi, cənubdan Talış dağları, eyni zamanda qərbdən Kiçik Qafqaz dağları, mərkəzdə Kür-Araz ovalığı və bütün bunlar Azərbaycanda flora və faunanın, landşaftın zəngin olduğunu göstərir. İndi isə biz ən vacib turizm ehtiyatlarından biri isə etnografik ehtiyatları sizin diqqətinizə çatdırım. Etnografik ehtiyatlar nədir? Bu etnografik ehtiyatlar tarixən xalqların yaşanması və onların yaşayıb yaratdıqları adət-ənənələr, bayramlar və onların özlərinə məxsus olan musiqiləri, incəsənətləri və bunların hamısı etnografik ehtiyatlar hesab olunur. Azərbaycan da qədim tarixə malik olaraq özünün qədim adət-ənənələri, eyni zamanda maddi-mədəni irs nümunələri olaraq dünyanın qabaqcı ölkələrindən biri hesab olunur. Gördüyünüz bu təsvirdə Azərbaycanın ən məşhur maddi-mədəni irs nümunəsi olan Novruz bayramını simvolizasiya edən şəkillər təsvir olunmuşdur. Təbii ki, Novruz bayramı da Azərbaycanın ən qədim adət-ənənələrindən hesab olunur və təkcə Azərbaycanda yox, türk dilli xalqların bir çoxunda bu Novruz bayramı mütəmadi olaraq hər il mart ayında keçirilməkdədir. Novruz bayramının simvollarından biri təbii ki, tonqal hesab olunur, eyni zamanda burada səməni, xonçalar və kosa və keçəl Novruz bayramının simvolları hesab olunur. İndi isə biz sizə bizim ən qədim rəqslərimizdən biri olan yallı rəqsini diqqətinizə çatdırmaq istəyirəm. Yallı rəqsi də təbii ki, Azərbaycana məxsusu, eyni zamanda bir çox xalqlarda da bu rəqs və bu rəqsə oxşayan bir çox nümunələr də görə bilərsiniz. Burada isə Azərbaycanın qədim musiqi alətləri təsvir olunmuşdur. Bunlardan tar, qaval, kamança, saz, nağara təsvirləri sizin diqqətinizə çatdırmaq istədim ki, bu alətlər Azərbaycanın ən qədim alətlərindən biri hesab olunur. Eyni zamanda Azərbaycan muğamının ifa olunmasında bu alətlərdən birgə istifadə olunur. İndi isə burada sizə Azərbaycanın ən məşhur rəqs nümunələrindən biri olan yallı rəqsinin təsvirini göstərmək istəyirəm. Deməli, yallı rəqs Azərbaycanın qədim rəqs nümunələrindən biri hesab olunur. Eyni zamanda Qobustan qaya üstü təsvirlərində də siz bunlara uyğun nümunələr görə bilərsiniz və təkcə Azərbaycanda deyil, eyni zamanda bir çox türk dilli xalqlarda da yallı rəqsinə və yaxud da ki, buna bənzər rəqs nümunələri görə bilərsiniz. Burada isə Azərbaycanın ən qədim musiqi alətlərinin şəkilləri təsvir olunmuşdur. Tar, qaval, kamança, saz, nağara Azərbaycanın ən qədim musiqi alətləri hesab olunur.
2000-ci ildən Azərbaycan muğamı daha da şöhrət qazanmışdır. Azərbaycan muğamının daha da şöhrət qazanmasında Azərbaycanın birinci xanımı Mehriban xanım Əliyevanın böyük bir töhfəsi olmuşdur. Deməli, 2003-cü ildən 7 noyabr tarixindən Azərbaycan muğamı UNESCO-nun qeyri-mədəni irs siyasının şah əsəri hesab olunmuşdur. Bu təsvirlərdə isə siz dünyanın müxtəlif xalqlarının eyni zamanda rəqs nümunələrini görə bilərsiniz. Birinci rəqsdə Qazaq xalqlarının milli rəqsləri təsvir olunmuşdur. İkinci təsvirdə isə Slavyan xalqlarının milli rəqs nümunələri göstərilmişdir. Təbii ki, biz Azərbaycandan danışdığımız kimi, dünya xalqlarının da özlərinin etnografik turizm ehtiyatları mövcuddur. Hər bir xalqın özünə məxsus adət və ənənələri, eyni zamanda musiqisi və eyni zamanda rəqs nümunələri vardır. İndi isə gələk antropogen turizm ehtiyatlarına. Antropogen turizm ehtiyatlarını qısa olaraq belə sizin diqqətinizə çatdıra bilərəm ki, ta qədimdən insan əli ilə yaradılmış hər bir şey antropogen turizm ehtiyatları hesab olunur. Biz təbii ki, bu ehtiyatları arxeoloji qazıntılar nəticəsində tapırıq, əldə edirik. Bunun üçün də təbii ki, alimlər araşdırmalar aparır. Hansı xalqların neçə min illik tarixi vardırsa, bunlar da antropogen ehtiyatlar vasitəsilə araşdırılıb tapılır. Eyni zamanda antropogen ehtiyatlara təkcə qədim tikillər deyil, müasir tikillər də daxildir. Müasir tikillərdən təbii ki, şəhər salmalar, eyni zamanda muzeylər, teatrlar, rəsim qalereyaları və s. bunların hər biri antropogen turizm ehtiyatları hesab olunur. Gördüyünüz bu birinci təsvirdə Qızıltəpədə aparılmış arxeoloji qazıntılar nəticəsində çəkilmişdir. İkinci təsvirdə isə bizim Bakı şəhərində olmuş teatrlardan bir təsvirdir ki, təbii ki, mən bunu simvolik olaraq yerləşdirmişəm, çünki müxtəlif teatrlar var, təkcə bir teatrı təsvir eləməmişəm. Gördüyünüz bu şəkil isə Bakı şəhərinin təsviridir, diqqətinizə çatdırıram. Deməli, burada Bakı şəhərində siz qədim tikillərlə yanaşı, eyni zamanda müasir tikillərin vəhdətini görə bilərsiniz. Bu da turistlərin diqqətini çox cəlb edir, çünki burada eyni zamanda həm qədimliyi, həm də müasir tikilləri bir anda görmək mümkündür. Bu təsvirdə isə Bakı şəhərinin gecə görüntüsü göstərilmişdir. Qədim Qız Qalası, eyni zamanda Qədim Qız Qalasının yanında şərq üslubunda tikilmiş müasir tikillərin vəhdətini görə bilərsiniz. İndi isə müasir tikillərdən biri və eyni zamanda turistlərin diqqətini çəkən Bakı şəhərində Heydər Əliyev prospektində yerləşən Heydər Əliyev mərkəzini göstəririk. Heydər Əliyev mərkəzinin layihəsini 2007-ci ildə Zaha Hadid tərəfindən işlənib hazırlanmışdır və əsası da 2007-ci ildən qoyulmuşdur. Lakin açılışı 2012-ci il 10 may Ulu Öndər Heydər Əliyevin doğum tarixində gerçəkləşdirilmişdir. Heydər Əliyev mərkəzi Heydər Əliyev muzeyindən, eyni zamanda Kongres mərkəzindən və bir sıra administrativ ofislərdən ibarətdir. Burada Heydər Əliyev mərkəzinin daxilində yerləşən Kongres mərkəzinin şəkli təsvir olunmuşdur. Azərbaycanın antropogen ehtiyatlarından biri də təbii ki, Azərbaycan xalçasıdır. Azərbaycan xalçası haqqında ilk muzey 1967-ci ildən yaradılmışdır. Lakin 2014-cü ildə isə Azərbaycan xalçasını turistlərin diqqətinə çatdırmaq üçün möhtəşəm bir müasir dizaynda açılmış xalça formasında olan bir binada turistlərin istifadəsinə verilir. Bu möhtəşəm xalça muzeyində isə turistlərə Azərbaycanın qədim xalçaları və bu xalçalarla yanaşı cəvələr, kilimlər turistlərə nümayiş etdirilir. Antropogen ehtiyatlardan təbii ki, biri də sərgi salonları hesab olunur. Sərgi salonları nə qədər çox olarsa, orada turizm inkişafı da daha geniş yayıla bilər. Azərbaycanda isə belə bir sərgi salonu Baku Expo Center hesab olunur. Bakı Expo Center isə Suraxanı rayonu ərazisində yerləşir. Burada beynəlxalq turizm yarmarkaları, eyni zamanda ekoloji sərgiləri və bir çox sərgilər nümayiş olunur. Dəyərli tələbələr, dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək. Salam, əziz tələbələr. Sizə bugün asma tavan qarqa sistemlərinin quraşdırılması qaydası haqqında məlumat verəcəyik. Burada əsasən asma tavan sistemlərinin quraşdırılmasında vacib amillərdən biri ondan ibarətdir ki, qarqazı quraşdırılmasından əvvəl bütün nişanlanma qaydalarını düzgün aparmaqla asma tavan sistemlərinin
quraşdırılmasının tətbiqində ən vacib amillərdir. Ona görə də asma tavan sisteminin quraşdırılması zamanı bizim açıq karkaslı və qapalı karkaslı asma tavan karkas sistemləri var ki, bu günləri biz qapalı açıq karkas sistemlərindən danışacağıq və bu karkas sistemlərində asma tavanlar quraşdırılan zaman həm bir səviyyəli, həm də iki səviyyəli asma tavan quraşdırılması qaydaları var ki, onları da xüsusi nömrələrlə, yəni hər bir tavan sözünün, yəni T hərfi ilə, bir də onun nömrəsi T113, yəni bu halda biz biləcəyik ki, tavan sistemlərinin quraşdırılmasında bir səviyyəli asma tavan sistemi quraşdırılacaq. Burada da əsas vacib nədən ibarətdir? Karkazı quraşdırılmazdan əvvəl alətlərdən düzgün istifadə etmək, bütün elementləri lazımı qaydada deyək ki, satış nöqtələrini alıb gətirmək və ondan sonra onların tətbiqinə başlamaq lazımdır. Vacib bir ondandır ki, nişanlanma zamanı ya lazerini nivelirdən, ya da ki, adi su şlanqından istifadə etməklə biz divarda xüsusi düzgün tərəzi qurmaqla, yəni belə desək kodlaşdırmaqla bütün düzgünlüyü əldə etdikdən sonra asma tavan karkas sisteminin quraşdırılmasında nişanlanma qaydalarına başlamaq olar. Bir səviyyəli asma tavanın quraşdırılmasında vacib ondan ibarətdir ki, tavanı, yəni məkanı minimum darlaşdırmaq, yəni məkanı minimum aşağı səviyyədə yığmaq ki, məkan çox da darlaşmasın. Yəni buna görə də bir səviyyəli asma tavan karkas sisteminin quraşdırılması zamanı, yəni onun nömrəsi də bütün dünyada yəni 113 nömrəsi ilə gedir və hər bir dövlətin öz dediyi sözlərin baş hərfləri ilə adlanır və biz də burada asma tavan sisteminin T113 sistemi, yəni bu bir səviyyəli asma tavan quraşdırılması qaydalarıdır. Bu vaxtı burada bir kiçik şəkil verilməklə ondan ibarətdir ki, yəni biz mütləq bu karkazı quraşdırmazdan əvvəl gips karton lövhələri hesablamalıyıq, nə qədər məkana gips karton lövhələr lazım gələcək, hansı tavan profillərin hansı ölçüdə və nə qədər olmalıdır. Yəni tavan profilləri də TC 60-27-yə, bir də 28-27-yə TU istiqamətləndirici profilləri hesablamaq lazımdır. Sonra bir səviyyəli profilləri birləşdirmək üçün, daşıyıcı profilləri birləşdirmək üçün bir səviyyəli birləşdiriciləri gətirmək lazımdır. Askı maşası və yaxud da ki, askı teli və yaxud da non-is askılardan, bir də birbaşa askılardan da istifadə etmək olur. Və bütün profilləri özü yuvan, yəni əgər biz birbaşa askı ilə istifadə edəcəksə, tavanın karkazını quraşdıran zaman, onda LN9 şurupları, yəni özü yuva açan şuruplar, bir də özü yuva açan şurup TN25 şuruplarından istifadə etməklə həmin üzlənmə işlərini başlayacaq. Bir də anker elementləri, lazım olan dubel, anker dubellər, möhkəmləndirici lentlər, bir də quru cips əsaslı quru qarışıqlardan istifadə etməklə də tikiş yerlərini doldurmaq lazım gəlir. Bu zaman yəni TC profillərindən, bir də TU profillərindən istifadə etməklə uzadıcılardan, bir səviyyəli birləşdiricilərdən, metal anker dubellər, birbaşa askılardan və yaxud da ki, askı maşası, askı tellərindən istifadə etməklə və burada TU profillərini bərkitmək üçün plastik anker dubellər və TN25 və LN9 şuruplarından istifadə etməklə həmin karkas sistemlərini, bir də bizə lazım olan astarlar, yəni tüfəngrid astarını istifadə etməklə də bütün səthi astarlamağa görə həmin bütün materiallar əldə olunmalıdır. Bundan sonra, yəni biz quraşdıran zaman, burada ən vacib amillərdən ondan ibarətdir ki, biz ya lazerin nivelirlə, dedik, kodlaşdırmaqla bütün səthin tarazlığını tutmaq və sonra isə həmin məkanı minimum bir yerdən minimum ölçməklə və ondan sonra həmin kodlaşdırılan sahədən həmin məsafəni bütün dörd tərəfini tətbiq etməklə nişanlanma qaytanı ilə bütün dörd tərəfi nişanlanır və nişanlanan məkan
başa çatdıqdan sonra onda biz TU profillerin arxasına küpləşdirici lent yapışdırırıq. Küpləşdirici lenti yapışdırmaqda məqsəd səs izolyasiyasının qarşısı alınması üçün istifadə edilir və hər bir istiqamətləndirici profilləri nişanlanan məkanda hər 50, yəni 500 mm məsafədə plastik anker dubellərlə bərk edilir. 4-1 sahədə. Və bütün U profilləri, yəni istiqamətləndirici profillər bərk edilib başa çatdıqdan sonra burada əsas bir qayda var ki, yəni qaydalardan biri lövhənin eninə uyğun karkazı quraşdırmaq. Yəni biz bilirik ki, lövhə standart vəziyyətdə, zavod istehsalında 1200-in 2500 mm uzunluğunda istehsal edilir və həmin lövhənin eninə uyğun, burada karkazı bir başa askıdan və yaxud da ki, nonis askılardan və yaxud maşa və askı telindən istifadə etməklə bir səviyyəli asma tavanı quraşdıra bilərik. Bu zaman lövhənin eni 1200 mm olduğuna görə birinci askıları 1200 mm-dən metal anker dubellərlə yalnız məkana, tavana bərk edilir və burada metal anker dubellərdən istifadə etməsi də məqsəd ondan ibarətdir ki, həm təhlükəsizlik qaydalarını riayət eləmək, yəni yanğın baş verərsə, metal anker dubellər yanığına uzun dözümlü bir metal olduğuna görə ondan istifadə etməsi məqsədə uyğundur. Ancaq bəzər hallarda yenə də plastik anker dubellərlə istifadə etməklə də karkaz quraşdırırlar. Yəni bu da müəyyən bir vaxt ərzində böyük bir fəsadlara gətirib çıxarda bilir. Biz quraşdırdığımız, yəni 1200-dən bərk edib başa çatdırırıq və birinci əsas profil, yəni birinci əsas profil askılara 1200 mm məsafədə bərk edilir və ardıcıllıqla bütün məkan boyu 1200 mm-dən bir o biri TC profillərində askılara bərk edib başa çatdırdıqdan sonra biz daşıyıcı profilləri həmin məkanda quraşdırmağa başlayırıq. Daşıyıcı profilləri quraşdırılması üçün bir səviyyəli birləşdiricilərdən istifadə etməklə daşıyıcı profilləri həmin bir əsas profillərə bərk edilir. Əgər burada bir səviyyəli asma tavan sistemində bu sahədə hər kvadrat metrə 15 kilograma qədər yük düşərsə, onda birbaşa bir səviyyəli birləşdiriciləri yalnız daşıyıcıları elin 9 şurupu ilə bərkitməsi lazım gəlir. Yox, əgər 30 kilogramdan 15-dən 30 kilograma qədər hər kvadrata yük götürən yük düşərsə, onda həmin bir səviyyəli birləşdiriciləri də elin 9 şurupları ilə də bərk edilir. Hər 500 mm-dən bir da bir səviyyəli birləşdiriciləri əsas profilə taxmaqla ara məsafələrini ölçüb, TC profillərini həmin məsafəyə uyğun kəsib bir səviyyəli birləşdiricilərə birləşdirilir və birləşdirən zaman mütləq hər iki tərəfində elin 9 şurupu ilə bərk edilməsi vacibdir və burada hər 500 mm-dən bir, əgər biz karkazı bərk edib başa çatdırırıqsa, onda mütləq əvvəldən də bir dənə daşıyıcı profilləri hər 100 mm-dən bir, bir də axırda 100 mm-dən bir daşıyıcı profilləri bir səviyyəli birləşdiricilərlə bərk etmək lazımdır. Bu zaman biz lövhəni bərk edən zaman yalnız həmin o 100 mm olan məsafədə olan daşıyıcı profilləri, lövhələri bərk etməsi lazım gəlir. Bu zaman burada hər bir səviyyəli birləşdiricilər və yaxud da ki, universal birləşdirici gözdür. Bunun bir səviyyəli birləşdiricilər həm də ümumi beynəlxalq dildə CRAB da adlandırırlar. Bu isə universal birləşdiricidir. Bu universal birləşdiricindən istifadə etməsində məqsəd bunun universallığı ondan ibarətdir ki, biz həmin karkazı quraşdıran zaman mütləq ondan
bir askı kimi də istifadə etməsi mümkündür. Və yaxud da ki, əgər tavanda bir əyri xətt səddi yaranarsa, onun müəyyən bucaq altında əyilməsi də mümkündür. Və yaxud da ki, bu bir səviyyəli birləşdiricinin bundan ikisindən istifadə etməklə biz karkazımızı da quraşdırıb, həmin bir universal birləşdiricini birləşdirib başa çatdıra bilərik. Bu zaman yəni istifadə olunan hər bir universal birləşdiricidən lazımı yerdə, yəni bizə lazım gələrsə, yəni bir səviyyəli birləşdirici əldə edə bilmiriksə, onda həmin universal birləşdiricidən istifadə etməklə də karkazı quraşdırıb başa çatdırmaq mümkündür. Bu zaman ən vacib, yəni məqamlardan. Burada göstərilən həm maşa askıdır, bu askı maşasıdır, bu askı telidir. Yəni bunu istifadəsiz zamanı, əgər askı telindən istifadə edilirsə, hər kvadrata düşən yükə görə 25 kg yük götürmə qabiliyyətinə malikdir. Burada isə nonis askı, əgər askı telindən, buna deyirik universal nonis askı. Yəni bunun universallığı ondan ibarətdir ki, həm askı telindən istifadə etmək olar, həm də ki, onun nonis olan hissəsindən də istifadə etməklə, sancaq taxmaqla da həmin askıdan istifadə etmək olar. Belə halda bunun da nonis askının da yük götürmə qabiliyyəti 25 kg olur. Əgər belə nonis askılar da olsa, bunların yük götürmə qabiliyyəti isə asılma tavanda hər kvadrat metrə düşən hissədə 40 kilo olur. Bu zaman burada ən vacib məqamlardan biri ondan ibarətdir ki, bir səviyyəli asma tavanı quraşdıran zaman mütləq qabaqcadan düşünüb lazımı qaydalara uyğun askıları bərkitmək lazımdır. Yəni burada nə əsas məsələdir? Ondan ibarətdir ki, hər bir askının yük götürülməsi qabiliyyətinə görə, yəni hər kvadrata düşə görə, yükə görə onların ara məsafələrini müəyyənləşdirmək lazımdır. Əgər biz maşa askıdan istifadə edəcəksə, onda onun yük götürmə qabiliyyəti 25 kg olduğuna görə onun maksimum bir-birinə aralı məziyyətdə 90 cm-dən bir metal ankir dubellərlə tavana bərkitmək lazımdır. Yox, əgər biz birbaşa askıdan istifadə edəcəksə, yəni bu birbaşa askıların istifadəsi zamanı onda hər metrdən bir. Çünki burada həm də yük götürmə qabiliyyətinə görə, həm də məkanda hər kvadrata düşən kilogram, yəni 15 kilograma qədər yük düşürsə, onda bunların ara məsafələri tavana bərkidən zaman mütləq bir metrdən bir hesablanır. Və yox, əgər 15-dən 30 kilograma qədər yüklənərsə tavan, yəni hər kvadrat metri 15 kilogramdan çox düşərsə, onda 75 santimetrdən bir onları tavana metal ankir dubellərlə bərkidilməsi lazım gəlir və bizim burada əsas məqsəd nədir? Əgər birbaşa askıların icazə verilmə uzunluğu yalnız 15 santimetrdir. Əgər ondan artıq olan sahələr olarsa, yəni asma tavan sistemində deyək ki, elə binalar var ki, otellər var ki, onlarda qızdırıcı xətlər, kondisioner soyutma istimə xətləri tavanla çəkilibsə, onların qurulaşdıran zaman, tavan sistemini quraşdıran zaman mütləq tavan müəyyən bir uzunluqda aşağı məsafədə quraşdırılması tələb olunur. Bu zaman, yəni onda birbaşa askıdan istifadə etilməsi qadağa olunur, çünki 15 santimetrdən artıq bunun istifadəsinə icazə verilmir. Və bunun da izahatı belədir ki, birbaşa askılardan, deyək ki, satış nöqtələrində daha uzun birbaşa askılar var, ancaq onların istifadəsində müəyyən istifadə olunarsa, əgər tavana bir nəsə toxunularsa, deyək ki, bir yüklənmə, və orada mütləq əyilmə baş verəcək və bu tavanı bir də düzəldilməsi qeyri-mümkün olacaq. Ona görə də yalnız 15 santimetr və yük götürmə qabiliyyəti 40 santimetr. Burada isə nonis askılardan söhbət gedir ki, yəni bugün bazarda, yəni satış nöqtələrində ən çox istifadə olunan nonis askılardır ki, yəni bu zaman ən çox Avropa ölkələri belə askılardan istifadə etməklə daha mükəmməl
bir tavan sistemi quraşdırırlar ki, yəni onun təhlükəsizliyini daha çox təmin edən asqı sistemləridir. Biz burada quraşdırılma qaydalarında niyə görə biz əsas çox asqıların quraşdırılması zamanı onun yük götürülmə qabiliyyətindən söhbət edilir. Yəni, hər bir kvadrata düşən yükün hesabına görə, məsələn, müəyyən ölkələrdə asma tavanlar quraşdırılan zaman o hesablamalar aparılmadığına görə müəyyən fəsadlar, xətalar baş verib və hətta, məsələn, aquaparklar olan sistemlər, yerlərdə də insan tələfatını, uşaq tələfatlarına gətirib çıxardıb. Yəni, bunlar baş verməsin deyini. Biz deyirik, həm yüklənmə zamanı, hər kvadrata düşən yükü hesablamaq lazım tələb olunur, həm də asqıları bərkidən zaman mütləq metal ankir dubellərlə bərkidilməsi tələb olunur. Deyək ki, burada əgər metal ankir dubellərlə bərkidilibsə, əgər asqıların ara məsafələri düzgün hesablanmayıbsa, yenə də fəsadlar baş verə bilir. Ona görə də gələcəkdə bunlar baş verməsin deyini. Yəni, biz əsasən bu asqı məsafələrini düzgün tətbiq eləməliyik. Yəni, qaydalara uyğun aparılan hər bir iş gələcəkdə həm təhlükəsizliyi təmin eləmək üçün, həm də lazımı olan yerlərdə onun tətbiqi düzgün quraşdırılması baş verir. Asma tavan sisteminin quraşdırılmasında, yəni bu sahələrdə mütləq, yəni quraşdıran zaman vintfuran alətlərdən istifadə etməklə onu düz bucaq altında, yəni bərkitmək lazımdır. Bizim yəni metal ankir dubel bu qaydalarda ola bilər və yaxud da ki metal ankir dubellər pas şəklində, yəni onun rəzbə ilə bağlanan hissələri də ola bilər. Ancaq ən mükəmməli belə metal ankir dubellərdən istifadə edilməsi daha əlverişlidir. Asma tavan sistemlərində, yəni düzgün quraşdırılmaması nəticəsində verən fəsadların qarşısı alınması üçün bütün bu danışılan qaydalara riayət olunsa, gələcəkdə həm həmin məkanda həm təhlükəsizlik qaydaları, həm də ki bütün normativ qaydalara əməl etməklə bunu başa çatdırmaq olur. Biz burada yəni metal ankeri həmişə yəni ancaq plastik anker dubellər isə asqıların asılmasına yox deyilir. Bugünkü dərsimiz bu qədər, gələn görüşlərə qədər, əziz tələbələr. Salam uşaqlar, bugün biz sizinlə qida zəhərlənməsi mövzusunda dərsimizi keçəcəyik. Dərsimizə keçməmişdən öncə, İAŞ müəssisələrində qida zəhərlənməsinin baş verməsi hallarından danışmaq istərdim. Ümumiyyətcə, qida zəhərlənmələri İAŞ müəssisələrində İAŞ xidməti zamanı baş verə biləcək ən təhlükəli hadisələrdən biridir. Qeyd etmək istərdim ki, qida zəhərlənmələri mikroorqanizmlərlə qidaya yoluxmuş toksinlərin nəticəsində əmələ gəlir. Və qeyd etmək istərdim ki, burada toksin dedikdə nə başa düşürük? Toksin hansı ki, canlı bakteriyanın törətdiyi, ifraz etdiyi zəhərlərdir ki, qidaya yoluxmuş, düşmüş həmin zəhərlər insan orqanizmi tərəfindən mənimsənildikdə bir neçə bəzi hallar baş verir ki, bu hallar qida zəhərlənməsi adlanır. Qida zəhərlənməsi ümumiyyətcə bir neçə gün belə davam edə bilər. Hətta ölüm halları belə baş verə bilər ki, ən təhlükəli qida zəhərlənmələri hansı ki, şərti patogen mikroorqanizmlərin, spor əmələ gətirən mikroorqanizmlərin iştirakı ilə baş verir. Deyəcəksiniz ki, spor nədir? Spor hansı ki, mikroorqanizmlər əlverişsiz mühitə düşdükdə belə öz fəaliyyətini, çoxalmasını, inkişafını, həyatı fəaliyyətlərini yerinə yetirən mikroorqanizmlərdir ki, onlar qoruyucu təbəqə əmələ gətirərək səthində həmin əlverişsiz şəraitdə özlərini qoruyurlar və məhv olmurlar. Yenidən əlverişli şəraitə düşdükdə spor deməli qabığını qırırlar və başlayırlar sürətlə inkişaf etməyə. Bu məlumatları verdim ilk öncə, çünki gələcək dərslərimizdə, hansı ki qida zəhərlənmənin növlərində biz bu haqda daha ətraflı danışacağıq.
Qeyd etmək istərdim ki, bu haqda məlumatı ilk öncə verdim, çünki gələcək artıq bu dərslərimizdə daha ətraflı spor əmələ gətirən və spor əmələ gətirməyən mikroblar haqqında sizə daha açıq məlumatlar verəcəm. İlk öncə qida zəhərlənməsinin yaranmasının əsas səbəblərindən burada qeyd olunan 10 səbəbini sizə bildirmək istərdim ki, ümumiyyətcə, İHŞ müəssisələrində bəzi qanunlar vardır ki, bu qanunlar çərçivəsində, bu qaydalar çərçivəsində qida, yəni ərzaqlar hazırlandıqda, gətirildikdə, çatdırıldıqda, saxlandıqda, müəyyən şəraitlərə belə deyək, nəzarət etdikdə bu hallar baş vermir. Lakin yeməyin bişirilməsinə daha çox vaxt sərf olunarsa və yaxud da yeməyin bişirilməsində istifadə olunan ərzaqlara, belə deyək, keyfiyyətinə görə çox zəif keyfiyyətli və keyfiyyətsiz məhsullar olduqda yeməyin bişirilməsinə və yaxud da uzun vaxt sərf etdikdə zəhərlənmə halları baş verə bilər. Bundan başqa, hansı ki, xörəyin hazırlanmış xörəkdən başqa bir xörəklər hazırlanarsa, yəni, məsəl üçün, hazırlanmış xörəkdən yenidən, belə deyək də, yarım fabrikatdan yenidən xörək hazırlanarsa, bu zaman da, deməli, qida zəhərlənməsi halları baş verə bilər. Və qeyd etmək istərdim ki, İHŞ xidmətində təhlükəli zona deyilən bir anlayış vardır ki, bu 5-63 dərəcə arasındakı temperaturdur ki, yəni, isti xörəkləri 63 dərəcədən, belə deyək, aşağı temperaturda saxladıqda və yaxud da soyuq qəlyanatlardır, bunları 5 dərəcə selsidən yuxarı temperaturda saxladıqda, salatlar, vinigretlər və s. Yəni, siz bilirsiniz bunları. Bunları, deməli, saxladıqda artıq həmin təhlükəli zonada uzun müddət davam edərsə, bu zaman mikroorqanizmlər üçün əlverişli şərait yaranır və onların çoxalması milyon dəfələrcə arta bilər və beləliklə də toksinləri nəticəsində qida ilə qidalanmış, həmin qida ilə qidalanmış insanlarda zəhərlənmə halları baş verə bilər. Bundan başqa, deməli, bişirilmə zamanı bilirik ki, isti emal və ilkin emal texnologiyası həyata keçirilir ki, ilkin emal texnologiyasında bütün qaydalara riayət etmək lazımdır. Yəni ki, məsəl üçün, çiy ərzaqla işlədikdə həmin istifadə etdiyimiz alətlərdən, avadanlıqlardan yenidən bişmiş ərzaqların doğranılmasında, hazırlanmasında istifadə etmək qəti olmaz. Çünki bilirsiniz ki, çiy ərzaqın tərkibində mikroorqanizmlərin miqdarı daha çoxdur. Lakin bişmiş ərzaq isti emaldan keçdiyi üçün orada mikroorqanizmlərin inkişafı dayanmışdır. Bu zaman toxunduğu halda yenidən yoluxmuş ola bilər həmin məhsulumuz, yarım fabrikatımız. Ona görə də bu deməli hallara ciddi nəzarət etmək lazımdır. Davam etmək istərdim. Ümumiyyətcə, uşaqlar, qida zəhərlənməsinə əsasən deməli daha çox həssas olan insanlar, uşaqlar, deməli yaşlı insanlar, hamilə qadınlar və təbii ki, mədə bağırsaq xəstəliklərindən əziyyət çəkən insanlardır ki, onlarda daha ağır və daha təhlükəli olur və onların xəstəliyi keçirtmə müddəti daha uzun çəkə bilər. Buna görə də diqqətli olmalıdırlar həmin şəxslər. Qida zəhərlənməsi ümumiyyətcə uzun müddətli biz dedik ki, baş verə bilər. Bir həftədən bir aya qədər də hətta çəkə bilər. O baxır, zəhərlənmənin növündən asıl olaraq dəyişir. Təbii ki, zəhərlənmələrin baş verməsi, mən bayaq qeyd etdiyim kimi, çirklənmələrdən baş verir. Və çirklənmələr 3 qrupa bölünür. Bunlara fiziki çirklənmələr, kimyəvi çirklənmələr və bakterioloji çirklənmələr aiddir. Mən bakteriolojidən başlamaq istəyirəm, çünki bayaqdan sizə saydığım hansı ki, mikroorqanizmlərlə zəhərlənmə halları bakterioloji çirklənmə zamanı baş verir. Kimyəvi çirklənmə isə bu hansı hallardır? Məsəl üçün, mətbəxtdə istifadə olunan digər yuyucu vasitələrlə və yaxud da digər kimyəvi maddələrdən istifadə etdikdə, deməli, qidaya düşərsə, bu zaman, deməli, qida zəhərlənməsinin baş verməsi kimyəvi çirklənmə zamanı olur. Fiziki çirklənmə isə biz bilirik ki, mətbəxtdə işləyərkən mütləq
fərdi mühafizə vasitələrindən istifadə olunur. Papaqlardan, əlcəklərdən, önlükdən və eləcə də uniformadan istifadə olunur ki, bunlara mütləq riayət olunmalıdır. Əgər papaqdan istifadə olunmasa, əlcəkdən istifadə olmasa, məsəl üçün, yeməyə tükün düşməsidir və yaxud da qızıl ziynət əşyalarından istifadə olunarsa, yenə də metallarla çiklənmə halları baş verə bilər ki, bu daha tez aşkar olunan, gözlə görünən çirklənmə olduğu üçün onun qarşısını almaq daha deməli qısa müddətli olur. Buna görə də bu hallara yol vermək olmaz. Qida zəhərlənməsi onun əsas əlamətləri ilə biruzə verir. Bu hansı əlamətlərdir? Ən deməli belə deyək də bu saydığım əlamətlərdən ən çoxu 4-ü həmin insanda biruzə verərsə, aşkar olunarsa artıq qida ilə zəhərlənmiş olur. Bunlara ümumiyyətcə baş ağrısı, qusma, islah, mədə ağrıları, ürək bulantısı, baş dönməsi, qarın nahiyəsində güclü ağrılar, temperatur və s. misal çəkmək olar ki, bu halları mən yenə də qeyd edirəm, ilk 4-ünə qədər, yəni belə deyək də, 4 hal insanlarda bu cəlb olunarsa, özünü göstərərsə, artıq mütləq ilkin tibbi yardıma, həkimə müraciət etmək lazımdır. Daxil olmuş zəhərlər, mütləq toksinlər bədəndən ilk öncə su vasitəsilə və yaxud da süni qusma vasitəsilə həyata keçirilərək mütləq təmizlənməlidir. Və qida zəhərlənməsinin vacib 5 səbəbi, bayaq qeyd etdiyim kimi, hansı ki çirklənmədən doğuran səbəblərdir ki bunlar, bakteriyalar, toksinləri, onların toksinləri, viruslar, kimyəvi preparatlar, metallar və zəhərli bitkiləri misal göstərə bilərik. Qida zəhərlənmələri təbii ki, mənşəyinə görə də iki qrupa bölünür, mikroblu və mikrobsuz qida zəhərlənmələri. Və mən bayaq qeyd etdiyim kimi, bakteriyaların inkişafı üçün hansı ki əlverişli mühitdən danışdıq, bu əlverişli mühit əsas 5 amillə ölçülür. Yəni, bakteriyaların inkişaf etməsi üçün əlverişli mühit dedikdə qida, vaxt, temperatur, rütubət və oksigen olarsa, artıq mikroorqanizmlərin inkişafı üçün, çoxalması üçün, belə deyək, qidalanması üçün, yaşaması üçün əlverişli mühit yaranır. Bu isə hansı ki, bayaq saydığım o əlverişli mühitlərdən qidaları misal göstərmək istəyirəm ki, hansı ki, bunlar təhlükəli qidalardır, yəni daha çox, belə deyək də, zəhərlənməyə məruz qalan qidalardır. Buna süd və süd məhsulları, bişmiş tərəvəzlər, məsəl üçün burada mən kartofu misal göstərmişəm, yumurta, ət və ət məhsulları, bir neçə bişmiş taxıl bitkilərindən misal çəkə bilərik. Mikroblu qida zəhərlənmələri deməli iki qrupa ayrılır və bu qruplara aiddir. Qida toksikoinfeksiyaları, qida intoksikasiyaları. Bu qrupu bir-birindən ayıran xüsusiyyət isə ondan ibarətdir ki, qida toksikoinfeksiyaları hansı ki, qida vasitəsilə orqanizmə canlı bakteriyanın həm özü, həm də onun toksinlərinin keçməsi ilə baş verir. Lakin qida intoksikasiyası prosesi isə, deməli, hansı ki, qidada bir neçə mikroorqanizmin toksinlərinin deməli, yığışması, çoxalması ilə baş verən zəhərlənmədir ki, onların bir-birindən fərqi də bundadır. Qida toksikoinfeksiyalarına salmonella ilə zəhərlənmələr, şərti patogen mikroorqanizmlərlə zəhərlənmələr, bunlara Clostridium perfringens və s. misal çəkə bilərik. Qida intoksikasiyalarına isə deməli botulizm və stafilokok zəhərlənmələrini misal çəkə bilərik. Bunlar uşaqlar deməli bakteriyaların, mikroorqanizmlərin adlarıdır. Salmonella belə deyək, həmin ad ondan götürülmüşdür ki, onu kəşf edən alimin adı Salmondur. Ona görə də həmin mikroorqanizmin adı Salmonella deyə verilmişdir. Və qeyd etmək istərdim ki, Salmonella ilə zəhərlənmə halları ümumiyyətcə 1% ölümlə baş verir. Bu mikroorqanizmlər şərti anaerobdular, yəni ki, tənəffüs prosesi oksigensiz mühitdə gedir və eləcə də bu mikroorqanizmlər spor əmələ
gətirmirlər. Bu spor əmələ gətirməməkləri onların o qədər də təhlükəli olmadığına gətirib çıxarır. Lakin, deməli, 70-80 dərəcə Selsi temperaturda 30 dəqiqə müddətində bu mikroorqanizmlər məhv olur. 37 dərəcə Selsi temperaturda isə inkişafı daha sürətli gedir. Salmonella ilə ümumiyyətcə zəhərlənmə zamanı bir həftəyə qədər xəstəlik belə deyək, davam edə bilər və qeyd etmək istərdim ki, sağaldıqdan sonra belə həmin insan bir müddət həmin deməli, mikroorqanizmin daşıyıcısı olur. Və əsasən də salmonella ilə zəhərlənmə ət və ət məhsullarından, deməli, yumurtadan, süddən keçir. Qeyd etmək istərdim ki, bilirsiniz ki, quş ətlərindən, deməli, qaz və ördək quşlarının yumurtası ümumiyyətcə, belə deyək, istifadəsi bəzi müəssisələrdə qadağan olmuşdur. Çünki salmonella təhlükəsi daha yüksəkdir. Əsasən, böyük, deməli, çörək bişirmə zavodlarında və s. Yəni ki, yoxlanışdan keçmiş su quşlarının yumurtasından istifadə olunur. Qeyd etmək istərdim ki, deməli, su quşlarının yumurtasından çörək bişirmə, böyük çörək bişirmə zavodlarında və s. unlu qənnadı məmulatlarının hazırlanması müəssisələrində istifadə olunur ki, mütləq onlar, deməli, sanitar bakterioloji nəzarətdən keçirilmiş olsun. Deməli, mikroorqanizmlərin aşkar olunması 72 saata qədər çəkə bilər. Burada isə stafilokok deməli stafilokokun mikroskop altında deməli görüntüsünü görürsüz. Eləcə də salmonellanın mikroskop altında görünüşünü görürsüz. Ümumiyyətcə mikroorqanizmlər çox kiçik ölçülü olduqlarına görə onları gözlə görmək mümkün deyildir. Onlar mikroskop altında müşahidə olunur. Stafilokok zəhərlənmə biz bildik ki, bu qida intoksikasiyasına aid olan deməli mikroorqanizmlərdir ki, onlar ümumiyyətcə çiy ətdən deməli istifadə olunan zaman daha çox keçir və qeyd etmək istərdim ki, bu stafilokok çöpləri 1 saatdan 6 saata qədər özünü, yəni xəstələnmiş insanda göstərir. Eyniliklə salmonellada olduğu kimi, deməli xəstədə ürək bulantısı, baş ağrısı, baş gicəllənməsi, temperatur kimi hallarda biruzə verir və deməli xəstəliyin ilkin olaraq ölüm halları müşahidə olunmur, yəni 0%-dir və xəstəliyin qarşısının alınması üçün ilkin olaraq tibbi yardım olaraq toksinin bədəndən çıxarılması üçün suyunu qusma halları və yaxud da mədənin yuyulması halları mütləq keçirilməlidir. Və bu isə şərti patogen mikroorqanizmlərin mikroskop altında görünüşüdür. Misal olaraq, Clostridium perfringens mikroorqanizmləridir. Bunlar da insan orqanizminə çiy ətdən, balıqdan keçir. Son olaraq, uşaqlar, mən qeyd etmək istərdim ki, bu halların baş verməməsi üçün bir sıra mübarizə deməli, üsulları həyata keçirilir ki, İHŞ müəssisələrində işləyən aşbazlar, eləcə də digər işçilər mütləq şəkildə, deməli, ildə bir dəfə yoxlanışdan keçməlidir, mütləq diqqət olunmalıdır istifadə olan avadanlıqlardan, inventarların sanitar, deməli, sterilizə olunmasına diqqət olunmalıdır. Və bundan başqa, deməli, hər bir istifadə olan ət və ət məhsulları möhürlənmiş olmalıdır. Yumurtadan istifadə etdikdə mütləq səthi yuyulmalıdır və eləcə də pasterizə, sterizə edilmiş süd məhsullarından istifadə olunmalıdır. Bu hallara ciddi riayət olunarsa, qida zəhərlənmələrinin baş verilməsi, deməli, azalma halları müşahidə olunur. Və qeyd etmək istərdim ki, ən əsas deməli İHŞ müəssisələrində hər bir deməli hazırlanmış kulinar məmulatlarından nümunələr götürülür. Çünki bu onunla müəssisənin özünün belə deyək sığortalanmasıdır. Çünki əgər qida zəhərlənmələri halı baş verərsə, bu zaman həmin nümunələr yoxlanışa laboratoriyaya verilir və zəhərlənmənin müəssisədən və yaxud da hansı qidadan baş verməsi deməli aşkar olunur. Uşaqlar, dərsimiz bu qədər. Gələn dərsdə görüşənə dək. Hello, everyone.
Nice to meet you again. I hope you are fine and our today's lesson will be useful for you. Our today's topic is about environment. What's environment? Environment is a land in or on which people, animals and plants live. Environment is also which around us. There are many problems, environmental problems, which influence our environment. And I want to show you some of them. The one of the biggest problem is, of course, is pollution. There are many types of pollution. For example, air pollution, water pollution, land pollution, light pollution, noise pollution, and others. And I want to speak about the pollutions which influence in a bad way to our climate. Climate change is changing day by day and it has constantly changed throughout history. It was due to natural process, but today it's due to man's process. There are also many and several environmental problems in our environment. For example, icing, floods, earthquakes, the burning of the forests. Global warming is also an environmental problem, and the scientists say that it may or may not a great crisis of the next century. Here is what we know about the global warming. Unfortunately, sea and waters are also polluted. Sea water is much more dangerous than others. There is no sea or ocean water which is not used as a dam. Rivers and lakes are poisoned, and fish and reptiles cannot live in them. And birds leave their habitats because in the water there is not enough oxygen. Fortunately, we have several groups which can protect our environment. There are several groups which called ECHO, IDEA and Greenpeace. But the famous of them is Greenpeace, which is situated in Great Britain. These groups campaign against hunting wild birds and testing nuclear weapon pollution in the North Sea and other issues. Now I want to introduce you vocabulary which you will use in your sentences. The first word is pollution. As I said, this is the introduction of harmful materials into the environment. There are many types of pollution, as you know, air, water, soil pollution and others. For example, the company is not responsible for the pollution in the river. Second, effect, to have an influence on someone or something. The air pollution in the city center affects the lives of people in a bad way. The third word, disaster, great harm, damage or death, or serious difficulty. For example, natural disasters. This is one of the worst natural disasters. Our fourth word is industry. The companies and activities involved in the process of producing goods for sale. The automotive industry becomes more useful nowadays. What's ecosystem? It's all the living things in area. For example, pollution can have bad effects on the balanced ecosystem. Die out to become less common and finally stop existing. Natural creatures of the world are dying out. The seventh word, climate change. Change in the world's weather. The president required an action plan on climate change. And the final word, global warming. A gradual increase in the earth. Temperature caused by gases and carbon dioxide surrounding the earth. For example, the increase in the level of carbon dioxide contributes to global warming. Now our grammar. Today I would like to speak about present continuous. What's present continuous? The action is happening at the time of speaking. We call this tense form present continuous or present progressive tense. It's formed by the auxiliary verbs
am, is, are, and plus verb and ing. For example, I am eating my lunch. When do we use present continuous tense? The first, actions that are happening now. For example, she is cooking in the kitchen. Actions that are temporary. For example, they are staying in London for a few days. Definite future plans. For example, I am going hiking tomorrow. And now how we form the present continuous tense form. First, we use the subject, then auxiliary verb, then main verb, then ing. He is, verb and ing and others. There are the positive, negative and question form of present continuous form. In the positive form, we use I am starting. In the negative form, we put not after the auxiliary verbs. For example, I am not starting. It's a short form, of course. You are starting, you are not starting. He is starting, he is not starting. And the question or interrogative form, am I starting? Are you starting? Is he starting? And so, my dear students, I want to introduce you some keywords which we can use in the present continuous. When you see this keyword, it means that the sentence is used in the present continuous. For example, at the moment, I am doing it at the moment. Now, I am doing it now. Still, I am still doing it. This week, I am doing it this week. Today, I am doing it today. Now, our today's idioms or phrasal verbs. Wipe out, destroy something completely. For example, whole villages were wiped out by the floods. Run out of, finish the supply of something. For example, what will we do when we run out of gas? The third word, cut down. It means kill trees. Now our homework. Tasks for you. This is individual task and you should do this task individually. First, prepare a presentation about the things you used to do, contrasting the things you do now for saving our planet. You should also read the passage from your book Environment and about pollution and do exercises below the passage. Take care of yourself, protect our environment and see you, my dear students. Salam aziz tələbələr. Bizim bugünkü dərsimiz bank kreditləri haqqındadır. Bank kreditlərinə təsir edən əsas qaydalar Azərbaycan Respublikasının Mərkəzi Bankı haqqında və banklar haqqında Azərbaycan Respublikasının qanunlarına əsasən hazırlanmışdır. Bu qaydalar iki hissədən ibarət olur. Birinci əsas müddəalar, ikinci faiz hesablanmalarının dayanıqlığının müddəaları. Bu qaydalar heç bir halda, heç bir bank, kredit təşkilatları və bank müəssisələri tərəfindən dəyişdirilə bilməz. Bank kreditlərinin faiz dərəcələri əsasən iki qaydada aparılır. Birinci nominal faiz dərəcələri, ikinci isə effektiv faiz dərəcələri. Nominal faiz dərəcələri adətən bankların elan etdiyi faiz dərəcələridir. Effektiv faiz dərəcələri isə müəyyən konkret bir dövr üçün nəzərdə tutulmuşdur. Effektiv faiz dərəcəsinə baxaq. Burada ayın aylıq kreditin məbləği, en ödəniş aylarının sayı, kain isə əsas kredit məbləğidir. Belə bir məsələyə baxaq. Məsələ 1. Fermer aylıq 200 manat ödəməklə 12 ay müddətinə 2000 manat kredit götürüb. Fermerə verilən kreditin effektiv faiz dərəcəsini hesablayın. Gəlin məsələnin şərtində verilənləri yazaq. Demək, AN bərabərdir 200 manat, N bərabərdir 12 ay, KN bərabərdir 2000 manat. Demək, A effektiv bərabərdir sual. İndi isə bu verilənləri düsturda yerinə yazaq. Bərabərdir 200
vurulsun 12, bölək 2000, çıxılsın 1, vurulsun 100%. Bərabərdir. 200 ilə 2000-i ixtisar edirik, burada qalır 10. 12-ni isə 10-a bölsək, alırıq ki, 1 tam 10-da 2. Çıxılsın 1, vuraq 100%. Bərabərdir. 1 tam 10-da 2-dən 1-ni çıxırıq, alırıq 0 tam 10-da 2, vurulsun 100%. Bu isə bərabərdir 20%. Deməli, fermerə verilən kreditin effektiv faiz dərəcəsi 20%-dir. Aylıq kredit faizlərinin miqdarını hesablamaq üçün əsasən iki üsuldan istifadə olunur. Birinci, azalan balans üsulu. A, azalan bərabərdir. KN vurulsun FN bölünsün 360 vurulsun N. Burada KN kredit qalığının məbləği, FN nominal illik faiz dərəcəsi, N isə ödəniş günündən bugünə qədər olan müddətdir. Məsələ 2. Bank 26%-lə 1 illik olmaqla 1000 AZN kredit verir. Azalan balans üsuluna əsasən ayın sonunda hesablanmış əlavə faizin miqdarını tapın. Məsələnin şərtində verilənləri yazaq. Demək, KN bərabərdir 1000 AZN, FN bərabərdir 26%, N isə demək, ayın sonu olduğu üçün biz onu 30 götürürük. Və A azalan bərabərdir sual. İndi isə bunları düsturda yerinə yazaq. 1000 AZN, 1000 vurulsun. Demək, uşaqlar, 26%-i gəlin 0,26 götürək. Yazırıq, vurulsun 0,26. Bölünsün 360, vurulsun 30. Bərabərdir. Demək, 360 ilə 30-u ixtisar eləyək. Burada qalır 12. Mini isə 0,26-ya vuraq, alırıq 260. Bölünsün 12. 4-ü ixtisar eləyək. Və burada alırıq 65, burada isə alırıq 3. Demək, 65 bölünsün 3. Bu isə təqribi bərabərdir 21,67. Bu isə bərabərdir 21,67 manat. Yəni, 21 manat 67 qəpik. Anuitet ödəniş üsulu isə ən çox fiziki şəxslərin kreditləşməsi zamanı istifadə olunan ən məşhur ödəniş üsuludur. Bu ödəniş üsulu aylıq bərabər məbləğli ödəniş üsuludur. Bərabərdir. KM vurulsun FM, 1 çıxılsın, 1 üstə gəlinsin, FM üstü mənfi N düsturu ilə hesablanır. Belə bir məsələyə baxaq. Bank fiziki şəxsə 26%-lə 12 aylıq olmaqla 1000 AZN kredit verir. Anuitet ödəniş üsulu ilə 1 aylıq ödənişin miqdarını hesablayın. Məsələnin şərtində verilənləri yazaq. Demək, KM bərabərdir 1000 AZN, FM bərabərdir. Uşaqlar, FM nominal faiz dərəcəsidir. Onu demək aylar üzrə paylasaq, demək olur ki, 26% idi bizdə, olur 12 vurulsun 100. N isə 12 ay. Bu verilənləri düsturda yerinə yazaq. 1000 AZN vurulsun, 1 çıxılsın, 1 üstə gəlinsin, 26 bölək 12, vuraq 100, üstü mənfi 12, bərabərdir. Sadə çevrilmələr aparaq. Demək, 1000-i 100-ə vuraq olur 100 min,
vurulsun, 26 bölünsün 12. Mənfüslü qüvvəti isə çevirdikdə 1 kəsrə bərabərdir, 1 bölünsün, 1 üstə gəlinsin, 26 bölək 12, vurulsun 100, üstü 12. Bu ifadəni isə hesablama makinəsinin köməyi ilə hesablasaq, belə bir nəticə alarıq. 95 tam %53 manat. Yəni 95 manat 53 qəpik. Qeyd edək ki, banklar faiz dərəcələrini müəyyən edən zaman lazım olan müəyyən xidmət xərclərini və komisyon haqlarının tutulub-tutulmamasında nəzərə almalıdırlar. Bununla da bugünkü dərsimiz sona çatdı. Sağ olun, yeni dərslərdə görüşənə qədər. Salam, hörmətli tələbələr. Bugünkü dərsimizdə sizə traktorların qidravlik asma sistemləri, onların quruluşu, iş prinsipi və texniki qulluğu haqqında danışacağıq. Traktor latın sözü olub, dartıcı sözündən götürülmüşdür. Traktor dartıcı nəqliyyat vasitəsi olub, kənd təsərrüfatında tikinti və sənaye sahələrində dartıcı nəqliyyat vasitəsi kimi istifadə olunur. Traktorun üzərində quraşdırılmış mexanizmlərdən biri qidravlik asma sistemidir. Qidravlik asma sisteminin köməyi ilə həmin aqregatlar askı, yarım askı və təkərlər üzərində traktora qoşulur və istifadə olunur. Qidravlik asma sistemi traktorun üzərinə qurulmuş ən vacib mexanizmlərdən biridir. Mexanizm haqqında məlumatları sizə çatdırmaq üçün müasir traktorlardan biri olan Arion 630 traktorunu seçmişik. Qidravlik asma sistemi 3 hissədən ibarətdir. Traktorun arxa hissəsində yerləşmiş asma mexanizmlərinin mexaniki hissələri, qidravlik sistem və kabinə və qənədlər üzərində yerləşdirilmiş idarə etmə orqanları. Mexaniki hissə yuxarı link, vertikal linklər, aşağı sağ və sol qollar, işçi silindrlərdən ibarətdir. Qidravlik sistem, qidronasos, hansı ki bu sistemdə maksimum 200 bar təzyiq yaradır. Onun məhsuldarlığı bu traktor üçün 19 kub santimetr, sərfiyyat isə 57 litr dəqiqədir. Digər qidravlik magistrallardan, reduksiyon və məhdudlaşdırıcı klapanlardan, yağ rezervuarından və işçi silindrlərdən ibarətdir. Eyni zamanda bura qidravlik paylayıcı da daxil ki, hansı ki arxa askını aşağı-yuxarı istiqamətlərdə hərəkət etdirir. Hidravlik asma sisteminin iş prinsipi haqqında danışaq. Deməli, asma sisteminin mexaniki hissəsinin quruluşu haqqında danışmışdıq. Deməli, işçi silindrlərin qaldırıcı və indirici rıçaqları vasitəsilə deməli, eyni zamanda burada əsas rolu işçi silindrlər oynayır. Rıçaqlar vertikal linkləri aşağı-yuxarı hərəkət etdirir. Bu vertikal linklərlə deməli, aşağı sağ-sol linklər əlaqəlidir. Bunlar da öz növbəsində tenkanın arxasına qoşulmuş aqregatı aşağı və yuxarı istiqamətlərdə hərəkət etdirmək üçündür. Deməli, aqregat bu asma mexanizminə 3 nöqtədən birləşir. Yuxarı qol, sağ və sol qollardan deməli, birləşdirici şarlar vasitəsilə. Şarlar da öz növbəsində qoşulan aqregatın təyinatından asılı olaraq ikinci, üçüncü və dördüncü kateqoriyalara bölünür.
Hal-hazırda bu traktorun asma mexanizminin qaldırma gücü 6 ton 800-dür, amma traktorun öz çəkisi isə 5 ton 850 kilogramdır. Deməli, aqregat traktorun arxasına mexanizm vasitəsilə qoşularkən aqregat elə vəziyyətdə qoşulmalıdır ki, aqregat özü yer səviyyəsinə paralel olmalıdır. Deməli, əgər ilkin növbədə aqregat qoşularkən əgər paralellik təmin olunmursa, onda biz bu paralelliyi təmin etmək üçün yuxarı qoldan istifadə etməliyik. Yuxarı qoldan istifadə edərkən bu qolun üzərində yerləşən fiksləşdirici element açılır. Qol sağa və ya sola hərəkət etdirilməklə aqregatın üzərində dayanan yuxarı qolun qoşulduğu horizontal hissə yer səviyyəsinə perpendikulyar yerləşdirilməlidir. Əgər o perpendikulyarlıq təmin olunursa və ya aqregatın yerə paralel hissələri yerlə paralel dayanırsa, orqanların deməli yerə paralelliyini biz görə bilərik. Gördüyünüz deməli aşağı qolların üzərindəki bu hissələr sağ və sol biz dəstəklər görürük. Bu belə şarları linklərin qarmaqlarının daxilindən iş prosesi zamanı aqregatın biz bilirik ki, aqregat sahədə işləyərkən nahamarlıqlar ucubatından orada titrəyişlər, deməli hərəkətliklər müşahidə olunur. Həmin bu qarmaqlar şarların bu hissədən çıxmasının qarşısını alır. Asma mexanizmini idarə etmək üçün kabinə daxilində və qənətlər üzərində yerləşən idarə etmə orqanlarından istifadə etmək lazımdır. Bu hal-hazırda müasir traktorlarda öz geniş tətbiqini tapmışdır. Belə ki, qənət üzərində göstərilən yaşı rəydə hansı ki üzərində asma mexanizminin rəsimləri həkk olunmuşdur. Hər qənət üzərində 2 düymə idarə etmə orqanı, düymənin biri yendirmə, digəri isə qaldırma üçün nəzərdə tutulmuşdur. Hidravlik asma sisteminin xarici idarə etmə orqanları, düymələri, hansı ki qənədlər üzərində yerləşir, sol qənəd üzərində yerləşən düymələr sağ düymələrə görə prioritet sayılır. Ümumən, hər iki qənəd üzərində yerləşən düymələr isə daxili idarə etmə pultuna görə prioritet sayılır. Operator əgər kabinədə deyilsə, yəni həmin idarə etmə pultunu blokdan çıxarmırsa, onda birbaşa bu düymələrdən istifadə etməklə aqregat üzərində hər hansı bir əməliyyatı idarə etmək mümkündür. İndi isə kabinə daxili idarə etmə sisteminə nəzər salaq. Hidravlik asma sisteminin kabinə daxili idarə etmə pultu bu orqanlardan ibarətdir. Elektron idarə etmə bloku hansı ki pult daxilində yerləşir, askının aşağı və yuxarı idarə etmə dəstəyi, hansı ki bunun 4 vəziyyəti vardır, yuxarı, aşağı, stop və sürətləndirilmiş aşağı vəziyyəti. Bu dəstəyin köməkliyi ilə askını yuxarı istiqamətə qaldırıb, aşağı istiqamətə endirib, deməli, aqregatla iş görülmədiyi təqdirdə stop vəziyyətində saxlanılmağı və yaxud bəzi aqregatların sahədə işləyərkən, əkin sahədə məsələn, kotanın, kultivatorun və digər aqregatların onların yerə girişini sürətləndirməkdən ötəri sürətləndirilmiş aşağı gedişdən istifadə etmək mümkündür. Digər gördüyümüz bu dəstək, deməli, aqregatın sahədə işləyərkən dərinlik nizamlayıcısıdır. Dəstək üzərində yerləşdirilmiş digər dəstək isə həmin təyin olmuş dəstəyi təyin etdikdən sonra deməli, dərinlik məhdudlaşdırıcısıdır. Bu dəstək vasitəsilə aqregatı sahədə işləyərkən hər bir aqregatın özünə məxsus dərinliyi vardır, müəyyən edilmiş dərinliyi. Həmin dərinlik bu dəstəyi vasitəsilə nizamlanır. Digər göstərilən bu dəstək həssaslıq dəstəyi adlanır.
Belə ki, düz sahələrdən fərqli olaraq, nahamar sahələrdə yerin reliefinə uyğun olaraq aqregatın aşağı-yuxarı hərəkəti müşahidə olunur. Belə ki, kötam uzun olduğu üçün nahamar reliefə malik olan yerlərdə traktorun ön hissəsi aşağı, arxa hissəsinin askı hissəsi isə yuxarı qalxdığına görə kötanı məcburə torpaqdan çıxarır. Bunun üçün də bu həssaslığı artırmaqla bu kötanın torpaq daxili hərəkətini, müntəzəmliyini təmin etmək olur. Gördüyümüz bu digər dəstəklər isə deməli sol tərəfdəki dəstək askı sisteminin hündürlük məhsullaşdırıcısıdır. Bəzi aqregatlar, kardan vasitəsilə qoşulan aqregatlar, hündürlük məhdudlaşdırıcısı olan aqregatlar, məsələn, ot biçənlər, hansı ki müəyyən hündürlükdən yuxarı qaldırılarkən kardanın deməli sınıf sıradan çıxmasına və yaxud deməli ot biçənin hündürlüyü hansı ki imkan vermir, o müəyyən hündürlükdən sonra kabinəyə xəsarət yetirə bilər. Onun üçün də aqregat qoşulduqdan sonra bu hündürlük bu dəstək vasitəsilə təmin olunur. Digər sağ tərəfdəki dəstək isə arxı askı sisteminin aşağı düşməsinin sürətini artırıb və ya azaltmaq mümkündür. Pult üzərində digər müəyyən işarələrlə işarələnmiş indikatorlar var. Arxa askı sisteminin işarəsi ilə işarələnmiş bu kvadrat hissə nəqliyyat zamanı aqregatın deməli sahədən kənarda yol vəziyyətində traktora qoşularkən ön körpünün təkərlərinin yer arasında olan ilişmə qüvvəsini azaltmamaq nöqtəyi nəzərindən bu orqan pulta daxil edilmişdir. Deməli bu orqan kömək ilə aqregatın amortizasiya sisteminə keçilməsi təmin olunur. Nahamar torpaq yollarla və yaxud çınqıl yolları hərəkəti zamanı aqregatın yaratdığı titrəyişlər sönür. Bu da eyni zamanda traktorun ön hissəsinin təkərləri yer arasında olan ilişmə qüvvəsinin saxlanılmasını təmin edir. Digər aşağı və yuxarı oxşarələri ilə göstərilmiş bu indikator pult blokdan çıxarıldıqdan sonra kabinə daxilində operatorun arxaya nəzarət etmədən, arxaya baxmadan aqregatın yuxarı və yaxud aşağı istiqamətlərində yaşıl işıq yanmaqla hərəkətini əks etdirir. Aşağı deməli kvadrat qırmızı rəngdə indikator əks olunursa, idarəetmə pultu blok vəziyyətindədir. Əgər biz kabinəyə daxil olduğumuzda qırmızı indikatorun pultun blokda olduğunu göstərirsə, mexanizmi necə blokdan çıxarır? Bunun üçün aşağı yuxarı idarəetmə orqanını deməli stop vəziyyətindən çıxarıb aşağı istiqamətə qoyuruq. Sonra dərinlik məhdudlaşdırıcısını aşağı istiqamətlə hərəkət elətdirik. Bu anda burada yaşıl rəngdə aşağı yuxarı deməli istiqamət göstəricisinin hər hansı birinin işığı yanırsa və qırmızı indikator sönübsə, deməli idarəetmə pultu blokdan çıxmış sayılır. İndi isə sizə qidravlı asma sisteminin texniki qulluğu ilə bağlı qısa məlumat vermək istəyirəm. Traktorun qidravlik asma sisteminin müntəzəm etibarlı işinin təmini üçün istehsalçı zavod tərəfindən müəyyən olmuş intervalda ona göstərilən texniki qulluğun şərtləri vacibdir. Bu traktor üçün zavod tərəfindən müəyyən olunmuş hər 1000 saatlıq bir qidravlika yağının, hər 500 saatdan bir isə qidravlika filtrlərinin dəyişilməsi vacibdir. Eyni zamanda askı sisteminin mexaniki hissələrinin müəyyən olunmuş intervalda və yaxud hər gün vaxtaşırı bu asılıdır işin həcmindən. Deməli, mexaniki hissələrin yağ məməcikləri vasitəsilə
yağlanması vacibdir. Əziz tələbələr, bugünkü dərsimizdə sizə traktorun hidravlik asma sisteminin iş prinsipi, quruluşu və texniki qulluğu haqqında məlumat verdik.